Şəhid və yaralı hərbiçilərin ailələrinə qayğı göstərilməsi üçün işlər gedir. Mərkəzi Bankın sədri Elman Rüstəmov deyib ki, həmin şəxslərin kredit borclarının silinməsi və digər məsələlərlə bağlı mərkəz yaradılmalıdır və bu istiqamətdə proses gedir. Bu məsələ bugünlərdə, dünənlərsi biz əmr imzaladıq ki, hörmətli Sahil Baba ilə birlikdə birgə bir komissiya yaratdıq, işçi qrup yaratdıq. Məsələnin maştabı, xarakteri, olduqca canlı bir iş təşkil etmək, yəni onlara bir şəhid ailələrinə sığorta haqlarının verilməsi və maliyyə sektoru da biz olduqca necə deyərlər də həssaslıqla, yəni heç bir bürokrati olmadan bu işi vaxtında, yəni qabaqlayıcı rejimdə ailələrə getməklə bu sənədləşdirməni həll etmək, belə də yəni özlərinin çatdırmaqla deməli bu məsələni biz həll edəcəyik. Yəni bu barədə istəyirəm ki, tam belə əminliyiniz olsun ki, yəni bunlar bizim qəhrəmanlarımızdır. Onların qanı bahasına bu qələbə yaranıbdır və bugünkü bu qürurumuz onların hesabınadır. Ona görə bizim heç bir haqqımız yoxdur ki, orada necə deyərlər, heç belə də hər hansı bir nöqtəvi bir bürokrat olsun və bu haqda mən istədim ki, sizə məlumat verəm. Mərkəzi Bankın sədri bildirib ki, Azərbaycan iqtisadiyyatı post-müharibə dövründən dayanıqlıqla çıxır. Pandemiya və vətən müharibəsinə baxmayaraq, ölkənin maliyyə sektoru bu ili yaxşı göstəricilərlə başa vuracaq. İrəlidə çox böyük iş var və bu işlərdən də ən mühümlərindən biri maliyyələşmə məsələsi. Təbii ki, bizə əhəmiyyətli maliyyə resursları lazım gələcək. Ona görə də biz tam şəkildə daxili, xarici resursları, maliyyə sektorun resurslarını mobilizasiya eləməyə gedəcəyik ki, bu prosesləri cənab prezidentin qoyduğu müddətlərdə, yəni hər olduğu hər bir rayonda təbii ki, böyük ruh hissəliyi ilə dedi ki, biz bura qayıtmışıq, buranı əvvəlkindən də gözəl bir vəziyyətə gətirəcəyik. Və bunun üçün təbii ki, maliyyə resursları lazım olacaq və Mərkəzi Bank əlaqədar qurumla birlikdə bərpa böyük qayıdışın maliyyə modeli üzərində bir çox ciddi çalışırıq, ancaq sadəcə olaraq bu günlərisi bunu demək istəyirəm. Elman Rüstəmovun sözlərinə görə, hazırda Azərbaycanın maliyyə bazarının qarşısında böyük tapşırıqlar dayanıb və bu işlərin reallaşdırılması azad edilmiş ərazilərdə investisiya proqramları iqtisadiyyata təkan verəcək.